Ve İrada, senin bu zaman zaman bu kadar mesela kalmaqallara düşmeyin. Sen hele yaxşıdır ki psixoloji formada əmələ başla hansısa bir belə pika gəlib dayanmamışsan. Bu kadar söhbətlerden, bu da kalmaqallardan. Ama bir işte sənə bir tövsiyə verəcək bir insanı məsləhət bilirəm. Olar. Aha. Ki sənin məsələn bu günləri bak bu söhbətlərdə belə var da qərarsızlıq bir də olur. Nə bilim ümidsizlik olur. Ümitsizlik sonra qəribə bir boşluq olur. Ümidsizlik olmur əsla. Aha. Qərarsızdakı acizlərə yazığım gəldiyinə görə olur. Amma hər halda özün özündə bir də görsən ki, bir də elə bir şey olur ki, baxırsan ki, çox maraqsızdır. Düzdür, onlara sinə gəlirsən. Sıxılıram, hə, gəlirəm, sıxılıram, bəli, düzdür. Elə isə, mən indi bir qonağımı dəvət eləyəcəm. Çox dəyərli də eyni zamanda dostumdur bu mənim. NLP üzrə master psixologdur. Babək Bayramovu dəvət eləyirəm. Necəsiniz Babək müəllim? Təşəkkür edirəm. Bir iki həftədir sizi görmürəm. Artıq bu proqramın özündə də bir dəyişiklik olur. Çox darıxmışdım həqiqətən. Mən də çox darıxmışdım. Sizin üçün, tamaşaçılarımız üçün, eyni zamanda dəyərli sənətçilərimizi salamlayıram. Bəli, və iradəyə də çox böyük dəstək ola bilərsiniz. Çünki zaman-zaman, ara-ara, belə də bizdə uğura sevinən azdı axı. Hər gün desə daha yaxşı olar. Bizdə uğura sevinən, kimsə uğur qazanır, elə bir qıcıq oluruq. Başa düşürsünüz. Siz o istənilən halda Davud nə vaxt ki çoban idi, qarşısına çıxmaq istəyən yox idi. Elə ki, kral olmaq istədi, böyük bir nəhənglə, Qoliyafla qarşılaşdılar. Əgər heç bir iş görmək istəmirsənsə, evdə oturursan. Əgər irəli gedirsənsə, davamlı olaraq belə şeylərin olması normaldır. Olmasa anormallıq var. Beynim tamam qarışıb belə bir ifadə işlədirik. Ümitsizlik olur, ya maraqsızlıq, həvəssizlik. Bu haqda danışmaq istəyirəm də. Ümumiyyətlə götürdükdə, əgər bir yerdə canın sıxılırsa, bu o deməkdir ki, sənin o an üçün hədəfin yoxdur. Bir yerdə beyin qarışıqlığı varsa, bu o deməkdir ki, sənin o anda hədəfin çoxdur. Yəni, görəcəyin çox işi var ki, beyin qarışıqlığı var. Baxın, istənilən halda, baxanda, qərarsızlıq nədir? Edimmi, etməyimmi, gedimmi, getməyimmi, görsəm nəcür olar, getməsəm nəcür olar. Qalmışam ki, mənim acizliyi sayılır, o. Bir şəkildə götürəndə ümumiyyətlə müəyyən məsələlər var ki, orada biz özümüzü ifadə eləmək istəyirik. Məsələn, iki dənə seçimimiz olur. İki seçim olduqda bilmirik ki, hansı yolu seçsək daha effektiv olar. Düzdür, indi xanım acizlik deyir. Bu acizliyin içərisində ruh düşkünlüyü, sıxıntılar, depressiv hallar, bir çoxları var. O yüzden cümlədən də qərarsızlıq da daxildir. Yəni, acizlik götürdüyümüz bir strukturdursa, bu strukturun içərisində bu elementlərin hər biri ola bilir. Məsələn, qərar vermək. Bəzi hallarda insanlar çətinlik çəkirlər qərar verməyə. Hədə bu qərarsızlıq, məsələn, yarananda onun çıxış yolunu axtarırsan, özün tapa bilməyəndə ətrafa müraciət edirsən. Bir professor bir dəfə belə təcrübə aparır, bir taxta yeşik gətirir, içində də bir siçovul. Deyir ki, bu siçovulu gözünüzün qarşısında bağlayıram. Bir həftə keçir, açır, baxıb görürlər ki, siçovul ölüb, amma bəzi yerlərin, taxtanın bəzi yerlərin eşib. Müxtəlif yerlərdən oyuqlar açmağa çalışıb, yarımçıq qoyub. Tələbələrdən soruşur ki, siçovulu burada öldürən nədir? Biri deyir acsız, biri deyir havasızlıq, biri deyir susuzluq. Professor girir içəri və auditoriyada gözlərinin qabanda taxta qutu qoyur, içərisində də bir siçovul. Bir həftədən sonra baxırlar, açıl taxtanı görür ki, siçovul ölüb və bəzi yerləri də eşib orada. Hamısında yarımçıq qoyub. Bunu öldürən nədir? Biri deyir acılıqdan ölüb, biri deyir susuzluqdan ölüb, biri deyir ki, havasızlıqdan ölüb, deyir yox. Bu, qərarsızlıqdan ölüb. Bir yeri eşsəydi, bir yol tapıb çıxardı. Hər yeri biraz-biraz eşdiyinə görə, qalıb yol ayrıcında, ona görə bu şəkildə ölümə düçar olub. Yəni, öz davranışından çox şey asılıdır. Bir, günəş şüasının altına lupa qoysaq,
oranı yandıra bilər. Amma 1 milyon il düşsə günəş şüası oranı yandırmaz. Qərar o deməkdir ki, bütün potensialını səfərbər edirsən bir hədəfə doğru. İçərində olan səslərin hamısını birləşdirə bilirsən. Evrəmə siqnal deyirlər ona. Bəli, əgər... Evrəmə siqnal. Onun adını hansı şəkildə adlandırsaq belə, insanın içərisində bir xətt varsa, bir qovuşmaq istədiyi bir dəyər varsa, hədəf varsa, o zaman insanı heç nə ilə saxlamaq olmaz. Ən önəmli məqam da burada çıxır ortaya. Yəni, biz neyiniyək ki, daha tutarlı olaq, qərar vermək lazımdır. Qərar verməyə də heç cür bacarmıram deyən insanlar ola bilir. O zaman qərar verəcəyinə qərar verməlisən. Əgər qərar verəcəm, mütləq qərar verəcəm deyirsənsə, o zaman bütün sinir sistemini hərəkətə gətirirsən, bir hədəfə doğru irəliyirsən. Eləsə, çox maraqlıdır. Bax, ara sıra bir də görsən ki, həvəssizlik olur da insanda. Nəyəsə qarşı müəyyən bir dövrdə və bu elə bir ki, sanki bir boşluğa düşmüsən də. Bax, bu anlarda nə etmək lazımdır ki, özün özünü toparlayasan? Yəni, o boşluqdan xilas edəsən yəni. İnsan bir anda nələrsə eləmək istəyir, ancaq eləyə bilmir. Hiss eləyir ki, gücü yetməyəcək. Gücün harda hiss eləyir? Əzələsində. İnsan, hər bir insan ancaq öz əzələsini hiss eləyə bilər. Başqa bir şey hiss eləyə bilməz. Çiyinlərin hiss eləyə bilər, qolların hiss eləyə bilər. Çünki bütün duyğuları bədənimizdən kodirovq eləmiş. İdmanın da köməyi var. Ayağının altını hiss eləyəndə güvən duyğusunun axdığını hiss eləyirsən. Məsələn, diqqətinizi ayaq altına verdikdə bədəninizdə bir güvən yarandığını hiss eləmiş olursan. Bu, bədəndə kodlamadır. Ancaq bir məsələ var ki, sən əgər nə isə öyrənmək istəyirsənsə, hərəkətə keçməlisən. Bugün çətin kimi görsənən şeyləri zihnimizdə biz çətinləşdiririk. Əslində, bu çətinliklər deyil ki. Sadəcə, olarlar, olmazlar müəyyənləşdirə bilirik. Amerikada... Az yemək lazımdır. Amerikada... Bəli. Onu da vurğulayım da, yemək də az yemək lazımdır biraz. Az yemək yiyən insan həyatda çox güclü olur. Onu da xayiş edirəm, vurgulayın. Yəni, qidalanmaq, doğru qidalanmaya ehtiyacı var. Az yemək yemək. Boş yerə 50 diplom almayıb bu qız. Valla. Ola bilər. Ola bilər deyil, bu həqiqətdir. Tam şəkildə, tamam, o zaman olsun. Yəni, bəlli bir miqdarda azın harda olacağını da bilməyin lazımdır. Və 4 saat yatmaq lazımdır. Azın harda olacağını bilməsən də olmaz. Çünki nə qədər az olacaq bu? Çoxu nə ilə bilirik, azı nə ilə bilirik, biz nə iləsə müqayisə eləyirik. Düzdür mü? Yəni ki, bilirik ki, bu qədər olanda çoxdur, bu qədər olanda azdır. Düzdür. Hər bir halda biz... Əgər təmbəllik canımıza gəlibsə, bu o deməkdir ki, nələrəsə ağrı bağlamısan. İnsan getmək istəyir idmana və yaxud da ki, öyrənmək istəyir, amma onu düşünəndə belə içinə bir sıxıntı gəlir. Bu sıxıntı vəziyyətə bağladığımız ağrıdır, simptomdur. Ortadan qaldıra biliriksə onu, ancaq ortadan qaldırmağın yollarını insanlar bilməzlər. Niyə görə ki? Çünki kliplərlə düşünürlər, şəkillərlə, filmlərlə düşünürlər. İdman zalı gəlir, ümumi duş, ağır trenajorlar, ağır proqramlar. Bu zaman içinə sıxıntı gəlməyə başlayır. Amma bəzən adam bir şeyi o qədər güclə və həvəslə eləyə bilir ki, onun beynində bu necədir? Çox asandır. Ustalardan soruşanda bunu necə eləyirsən? Deyir, gərək adamın qanında olsun. Amma gərək zihnində onu asanlaşdıra biləsən. Asanlaşdırmasın. Amma əmir verməlisən də, əmir. Siz biraz bundan öncə dediniz ki, məsələn, o təsəvvür eləyir və təsəvvür elədiyicə dahi da ağırlaşır da, elə deyilmi? Bəli. Və sonda belə alınır ki, qərarsızlıq, o boşluq dediyimiz, onda bu təmbəlliyə mi bağlayır bunu? Bilsiniz, təmbəllik dediyimiz məsələ ilə birbaşa əlaqəlidir. İstər qərarsızlıq, istər boşluq. Boşluq o deməkdir ki, heç nə eləmək istəmirsən. Qərarsızlıq odur ki, eləyəcəyin bilmirsən hansını seçəsən. Utancaqlıqdan da ola bilər. Bunu mu seçim, yoxsa bunu mu seçim? Utancaqlıqdan. Yəni, bəzən münasibətlərdə olur. Münasibəti bitirim mi, davam eləyim mi? Səbəblər elə səbəblərdir. Elə bununla bağlı mənə maraqlıdır ki, bəs ümitsizlik... Ümitsizlik isə heç bir şeyin faydasının olmadığı inancıdır. Həyatın mənasının itdiyi inancıdır. Yəni,
Həyatın mənası yoxdur, heç nəyin mənası yoxdur, heç nə eləməyin mənası yoxdur, yaşamağın mənası yoxdur. Həyata marağı nədən qatsın? Ay sağ ol, bunun üçün həyata marağı gücləndirmək lazımdır. İnsanların çatmaq istədiyi hədəflər nələrdir? Yəni, o məmur... Nə biraz yiyə dursunlar, insan öz istədiyi nöqtədə ola bilir, biraz nəfisdən uzaq dursalar. Standartı ola bilər. Yəni, indi burada bir dənə məqam çıxır ki, adam... standartın yüksətməlidir. Kimsə aparıcılıq eləyir, kimsə məmur işləyir, kimsə biznesin böyütmək istəyir, pulların artırması. Bir balaca nəfisdən uzaq dursalar, insan həyatda yaxşı mənada həm gözəl qalır, güclü qalır, istədiyinə çatır. Amma insanı bura gətirən də nəfisdir. İnsan bir şeyləri artırmaq istədiyi üçün inkişaf olur. Nəfis olmasa inkişaf da olmaz. Daha yaxşıya qovuşmaq, daha yaxşıya qovuşmaq istəməsən. Bir işlə məşğul olmaq lazımdır, yoxsa bir neçə işlə? Nəfsə gəlib çıxırıq da. Bir işlə məşğul olsan, daha yaxşı olar, çünki konsentrasiya olursa orada. Bir nöqtəyə. Ancaq bir məsələ var ki, insan həmişə standartını aşmaq istəyir. Yəni, mağaradan bizi çıxardan şey nədir, bu megapolisi gətirən şey nədir? Daha yaxşı yaşamaq arzusu. İnsan həmişə daha yaxşı arzu yaşamaq istəyir və bunun üçün də ən az resursları, ən az vaxtı, enerjini, pulu sərf eləmək istəyir. Düzdürmü? Mən bir şey demək istəyirəm. Baxın, məsəl üçün, tək bir insandır, təkdir. Sual sizə verirəm ki, yəni sizdən daha çox örgənməlisi şeylər vardır. Allah canınızı sağ eləsin, ümumiyyətcə. Bu gözəl, çox gözəl proqram oldu. Biz balaca düzdür, qanım qaraldı. Bu, məsəl üçün, mən öz adımdan danışacağım. Bəlkə də mənlə kimlərsə razılaşar. Sən təksən və haqsızlıqlarla çox, hər gün rastlaşırsan. Hər gün də biri artır. Bugün də ikisi artır. Və amma sən amalından dönmürsən. Həmən insana nə ad verilir? Amma iki tərəfli elə bil ki, mübarizə aparırsan. Yıpransan da, amma mübarizə aparırsan, həmən insanlara nə ad verilir? Həmən insanlara mübarizə aparan insanlar adı verilir. Ad olaraq mübariz deyə bilərik. Yəni, mübarizə aparırsa, o kriterdən baxırıqsa, mübarizə aparan insana mübariz deyirik. Ancaq mübarizə, kimlənsə mübarizə aparırsansa, o da mübarizə aparırsa, bu da o demək ki, o bu. Sizin həyatınızda olubmu, yəni çıxılmaz vəziyyətlər olubmu, o deyir, sizi seçimlər arasında qalmışsınız? Əlbəttə, olmayan insanlar olubmu? Yəni, təcrübələrdən öyrənirik zaten. Mən o səhifiyi həmin adamın özündə görəm. Nəyə görə? Yox, yox, bir dəqiqə, yox, o söhbəti təzdən başqa istiqamətə aparacaq, onu demək istəmirəm. Mən elə bu söhbətdən çıxış eləyərək, mənə maraqlıdır ki, çox istəyərdim ki, bunu geniş bir az məlumat verəsiniz. Bax, düşüncələri necə dəyişmək olar? Mən fikrimin birin axıra çatdırmağı istəyirəm. Bayaq ki, yarım çıxdı, icazə verirsəniz. Buyurun və sonra buna gətirin. Başqa suallar yoxdursa... Çünki sizin kimi ağıllı və hər şey düz danışan, yəni gözəl insanları az görürük, xətrimizə dəyməsin. Çox təşəkkür edirəm. Mən də Sayqa xanıma ümumiyyətcə ayrı bir təşəkkür edirəm. Belə yaxşı, yəni dürüst və səlis danışan insanlara bizim ehtiyacımız var. Ona görə fürsətdən istifadə edib o sualları verirəm. Çox sağ olun. Zaten sizi xalq sevir, tanıyır. Davam edin. Minnətdaram. Buyurun. Ümumiyyətlə, neyiniriksə, hara gediriksə, evdən çıxırıqsa, bir şeylər eləyiriksə, nəyə görə bunu eləyirik? Sonunda o vəzifəyə çatmaq üçün və yaxud da ki, o imicə qovuşmaq üçün eləyirik. Ancaq bunların içərisində bizim dəyərlərimiz var. Sonunda bir enerjiyə çatmaq istəyirik. Yəni, o kresulaya nail oldum, yaxşı hiss eləyəcəm. Nəyəsə çatmaq istəyirsənsə, o imicə qovuşmaq istəyirsənsə, səni yaxşı hiss elətdirirsə, sən onu eləmək istəyirsən, düz deyilmə? Həlbəttə. Yaxşı hiss eləmək istəyirsən, yəni sonunda bir enerjiyə çatmaq istəyirsən, bir duyğuya çatmaq istəyirsən. Çatmaq istədiyin şey budur. Yəni, insanlar... Ən sonunda hisslərini dəyişdirmək istəyirlər. Hiss elədiklərini dəyişdirmək istəyirlər. Və peşmançılıqla rastlaşılır. Peşmançılıq da hissdir. Hisslərini dəyişdirmək istəyirlər. İstəyirlər ki, peşmançılıq olmasın, qısqançılıq olmasın, qəzəb olmasın, ayaq altı qazılanlardan aldığın negativ olmasın. Sonunda o negativlər olmasın. Amma bu arada mən sizin sözünüzü kəsəcəm, çünki elə bura qədər
dinleyen tamaşaçılar için bir daha nəzərinə çatdırmaq istəyirəm ki, Babə müəllim sizin ünvanı demək istəyirəm. Bu, Böyük Qala 22-dir. Əlaqə nömrəsi də Babə müəllimlə yaratmaq istəyənlər üçün 012-409-2582 və yaxud 055-342-3043. Bu sizin yeni ofisinizin yeridir. Bəli. Çünki ola bilsin ki, köhnə ofisə gələnlər də yeri bilməz. Böyük Qala 22-də yerləşir və buyurub gedə bilərsiniz. Mən özüm də elə neçə həftədir ki, deyirəm, gəlim yanınıza. Buyurun, çünki gəlim. Yarısı qalıb da mən elə tam düzəlməmişəm. Mən də gəlməliyəm axısı. Amma bir təsəvvürləyin ki, bir dəfə bir hardasa 20 dəqiqəyə ancaq vaxt çəkdi də ki, o məndə bəzi şeylər var. Ki, qorxunda təsəvvürlə ki, fobiyalar var da, aradan qaldırmaq təsəvvürlə 15 dəqiqə. Neqativ xatirəni beyindən silmək 5 dəqiqə. Sən hər kəsinə neqativ xatirələrin var da, onları silmək üçün adama 5 dəqiqə vursan neçə nəfərdilər? Haradasa yəqin bir sutka gedər, yəni ona biraz vaxt çox ayıracaqsınız. Nəysə, imtihan həyəcanını məsələn aradan qaldırmaq üçün isə 20 dəqiqə kifayət edilir. Yəni, bütün bunlar əlbəttə ki, önəm daşıyır. Mütləq formada önəm daşıyır və ona görə də demək istəyirəm ki, Böyük Qala 22 yeni ofisin ünvanıdır, buyursunlar. Və sonda çox xahiş edirəm, həmin o düşüncələr ki, biz dedik, bax, onu dəyişmək, düşüncənin dəyişməsi. Düşüncəni dəyişməklə olmur, gərək düşüncə qəlibin dəyişəsən. Çünki insanlar qəlibləşmiş şəkildə düşünərlər. Bugün düşündükləri dünən düşündüklərinə çox bənziyir. Dünən düşündüklərində, əvvəlki düşündüklərinə. Ya əgər bir panikataq götürsək, burada bir düşüncə qəlbini mütləq tapacaq. Bəli. Çünki səhər yuxudan görən mənə bir şey olmayıb ki, əlin gəzdirirsə, deməli ağlına bir düşüncə gəlir və hər zamanda bu gəlir. Və yaxud da evdən çölə çıxanda birdən ürəyim gedir. Ürəyi gedəcək şəkildə düşüncə gəlir. Və bunun da sonunda biz panikataq deyirik. Fobiya dediyimiz şey də eyni şeydir. Sadəcə panikataq mürəkkəb strukturdur. Fobiya bəsit strukturdur. Yəni, pişiyi görür, sıxıntı gəlir. Onu görməsə, o sıxıntı gəlməz. Əslində, insan özündə də o sıxıntı. Hündürlüyü görür, sıxıntı gəlir. Və yaxud da ki, hər hansı liftə girir, sıxıntı gəlir. Hər bir halda. Verilişdə oturur, sıxıntı gəlir. Baxın. Ürək partlayır. Sıxıntı nədir? Ürək partlayır. Biz siz söhbət nədən gedir? Siz çox səlis, çox gözəl, çox sevdim. Gedək də müəllimi yanayıb. Yox, onu demirəm. Prost müəllim, biz sizdən bir şey xayiş edəcəm. Onu demirəm, deyilə, niyə gedin, oturun, söhbət edəsin, vaxt ayıra bilər sizə. Əlbəttə. Əslində, binəy aləmdən belə olmalıdır ki, bir ailənin psixolog olmalıdır, advokatı olmalıdır. Yəni, bu şeylərin hamısı olmalıdır. Bəli, həkim olmalıdır. Əvvəllər cəmaat deyirdilər ki, psixolog yanına gedirsə, deməli, o dəlidir. Əslində, yox. O dostdur, yəni, insanlar, yəni, kısaca belə özünüzdə... Yaradıcı adamlara yaradıcı mütləq lazımdır. Məncə, hər kəsə lazımdır. Yox, yox, fərqi yox, hər kəsə lazımdır. Əsasən, yaradıcı adamlara. Bir dənə sizə axırıncı sual verim. Buyurun, buyurun, xoşdur. Veriləcək və ya verilməyəcək. Şov biznesdə olan insanlara necə baxırsınız? Sənətkar. Yox, yox, onu demirəm. Yox, sənətkar ayrıdır. Sənətkarlar şov biznesdə olmurlar. Özür istəyirəm. Onlar pikdədirlər. Xanım, mən sizi anladım. Radə xanım, həqiqətən də çox xoş avranız da var. Amma hiss eləyirəm ki, tam səmimiyyətiyinə, içinizdə müəyyən şəhər. Negativ yoxdur, vulkan var. Vulkan elə negativin, bilirsiniz nə edir məşdir? Bu şəkildə baxanda, İradə xanım, doğrudan bir yığılmış duyğular var, bastırılmış duyğular var. Amma narahat olmayıb. Amma ağlımdan istifadə edirəm, onları unuduram və ancaq önə gedirəm. Yox, İradə, mən sənə məsləhət bilirəm ki, Babək müəllimin yanına gedəsən, onu yığılmış o var idi, basırılmış, onların hamısını qasını çıxartsın. Onu da dedim də, burada hər şey bitdi, o söhbəti bağladı. Hə, yox da o indi sarıqda qoyacaq. Mən müəllimin fikrini öyrənmək istədim, amma müəllim demədi nə var. Bir dəqiqə deyəcəm də. Mən də getməli olacam, deyəsən. İradə xanımın ya da bizim kimisə dalınca dalınca bir-bir gətirək sizin yanınıza gətirək. Valla yönləndirəcəm sizi. Şov biznesdə yanımda olanlar olublar. İradə xanım həqiqətən çox sevimli xanımdır, doğrudan deyirəm, Aras da çox gözəldir. O reflektivdir, sıraz reaksiya verir. Bu şey var onda. Yəni, istənilən halda bu davranış qəlibindən irəli gəlir. İncidir. Yox, reflektivdir. Bir tərəfə baxanda reflektiv deyilən pis söz deyil ki, yəni,
insanın yubanmadan dərhal reaksiyasını verir. Zaman məsələsi var. İstəmirəm ki, zamanımız boş yerə getsin. Zaten siz də düşündüyünüz, mən düşünürəm, mən də düşündüyümü ağıllı insanlar düşünür. Belə deyim sizə ki, mən insanlara baxanda, məsəl üçün tanıyıram kimisə, İradə xanımı tanıyıramsa, İradə xanımın mən səsinə qulaq asıram. Onun şəxsiyyətində nə işim var ki? Əlbəttə. Düz deyil mi? Əlbəttə. Yəni, mən ondan baxıram. Amma müsbət aura da alırsınız. Maşında qulaq asıram, evdə qulaq asıram, hər yerdə. Onu demək istəmədim. Yəni, kimlə ki, show biznesdə nə məsləhət bilərdiniz? Bu show biznesdə bu biabırçılıqlar olur. Onlara bir dənə, bir kəlmə ilə vaxtınızı, zamanınızı almaq istəyirəm. Bir şəkildə deyim, bir metafor demək istəyirəm. Bir dünyanı bilmiş insan kimi. Çox qısa bir şəkildə. Müəllim şagirdinə deyir ki, bir xətt çəkir, görür ki, hamını qısqanır bir şəkildə. Xətt çəkir, deyir, bunu necə qısaldarsan? O silgini götürəndə deyir, yox, altından daha böyük bir xətt çəkir. Deyir, bax, sən daha böyüyün çəkir. Əhsən. Bilsən mi, Fərdi? O, təşəkkür edirəm. Mənə elə gəlir ki, elə bizim də bugünkü danışdığımız o bu söhbətlər vardı. Elə bu xəttlə siz elə onun hamısını da tamamladınız. Və mən əlbəttə ki, sevə-sevə sizin yeni ünvanınızı yenə demək istəyirəm. Çünki həqiqətən də bir çoxları yenə köhnə sahil metrosunun yanına gedir, amma ora getməsinlər. Çünki Böyük Qala 22-də yerləşir yeni ünvan və əlaqə nömrəsi ilə zəng eləyib daha dəqiq deyə bilərsiniz. Necə ki, mən getmişdim, köməkçiz məni qarşıladı və gətirdi ofisə qədər 012-409-2582 və yaxud da 055-342-3043. Mən təşəkkür edirəm sizə. Sizə, Babək müəllim, və növbəti proqramlarımızda yenə də sizi gözləyəcəm. Çünki həqiqətən də bu günlər elə şey var ki, onun haqqında biz sadə bir sözlü düşünmürük, amma o sadənin altında çox böyük mürəkkəblər var. Biz o mürəkkəbləri sadələşdirmək üçün sadədən başlamağımız, mənə elə gəlir ki, daha doğrudur. Təşəkkür edirəm, sizin hər birinizə təşəkkür edirəm. Həyat gözəldir, İradə. Həyat gözəldir və bu gözəllikdən zövq almaq lazımdır. Və bu zövqü də bizə, mənə elə gəlir ki, incəsənət sahəsində çalışanlar daha geniş bizə verir bu zövqü duymağımızı. Ən çox da ki, dəfələrlə deyirəm, hər zamanda deyəcəm, musiqinin sərhədi yoxdur. Musiqinin belə istənilən bir duyğuda, istənilən bir formada olsam belə bir musiqi, sevdiyim musiqi səni həmin o problemlərdən, həmin o gərginliklərdən, hər şeydən uzaqlaşdırır. Və bu musiqini də, bu gözəl hissləri də müğənnilər bizə bəxş edir, musiqiçilər bizə bəxş edir, bəstəkarlar bizə bəxş edir, şairlər bizə bəxş edir. Nə gözəldir ki, Azərbaycan incəsənəti var, güclüdür və daha da güclənəcək.